Dadı tamamilə dillər əzbəri olan Naxçıvanımızın duzu həm də böyük müalicəvi əhəmiyyəti ilə dünya şöhrəti qazanıb. Odur ki, hər il dünyanın müxtəlif ölkələrindən minlərlə insan Duzdağ Fizioterapiya Mərkəzinə müraciət edir, öz şəfasını tapır. Bəli, ona görə tam əminliklə şəfa tapır deyə bilirik ki, burada müalicə olunan xəstələrin sağalma effektivliyi çox yüksəkdir. Mərkəzdə tənəffüs yollarının qeyri-spesifik xəstəliklərin müalicəsi aparılır. Əsasən bu qrupa polinoz, allergik riniç, bronxial asmanın atopik və infeksiyon allergik forması, həmçinin xroniki bronxitin müxtəlif formalarının müalicəsi aparılır. Müalicə effektinə gəldikdə uşaqlarda 95%, deməli hər 100 xəstədən 95-ində sağalma müşahidə olunur. Böyüklərdə isə bu göstərici 75-80%-dir. Azərbaycanın dörd bir yanından, dünyanın müxtəlif yerlərindən bu şəfa ocağının şöhrətini eşidərək gələn insanlar da bu effektivliyi elə mərkəzə gəldikləri gündən hiss edirlər. Marina Viktorovna Gasımova. Мы приехали в Нахичевань впервые с мужем. Birinci dəfədir ki, Naxçıvandayam. Buraya Bakıdan müalicə üçün gəlmişəm. Problemim asma bronxit xəstəliyidir. 19 gündür ki, buradayam. Müalicə çox yaxşı təsir göstərir. Şərait çox yüksək səviyyədədir. Təbiətə, iqlimə, xidmətə sözün həqiqi mənasında heyranam. Mən Moskvadan gəlmişəm, keçən il gəlmişəm bura, bu il ikinci ildir gəlirəm. Yaxşı özümü hiss edirəm, hər ildən ilə yaxşılaşıram. Mən həkim məsləhət görüb, Axundov Səxavət gəlməyimi 98-ci ildən gəlmişəm bura, ilk dəfə yaxşı effekt verib, 5 il gəldim. Bir neçə il arada fasilə verdim. İndi yenə də gəlirəm. Mənim orada vəziyyətim çox ağır olub, həddindən artıq. Belə ölümcül halda olmuşam. Amma bura gələndən bəri çox yaxşı, özümü yaxşı hiss edirəm. Səhərlər burada qaçıram. Mən də Tümen vilayətin Surgut şəhərindən gəlmişəm. 4-cü ildir ki, gəlib burada müalicə alıram. 6-cı gündür mənim. Hiss edirsiniz fərqi bu artıq? Əlbəttə ki, hiss eləməsəydi mən 6000 kilometri qət edib bura gəlməyəcəkdim. Dəniz səviyyəsindən 1173 metr hündürlükdə yerləşən Duzdağ Fizioterapiya Mərkəzi 1979-cu ildən 50 çarpayılıq xəstəxana kimi Naxçıvan Duz Mədəni bazasında fəaliyyət göstərir. 2006-cı ildə xəstəxananın yeraltı şöbəsində ən müasir tələblərə uyğun yenidən qurma işləri aparılıb. Nəticədə hazırda bu şəfa ocağında 300 yataq yeri mövcuddur. Yəni, eyni vaxtda 300 xəstəni qəbul etmək imkanı mövcuddur. Odur ki, mərkəzdə il ərzində 1600-1700 xəstə qəbul edilir. Mən Əzizova Nuriyə Qazaxdan gəlmişəm. 2 ildir allergiyadan əziyyət çəkirəm. 2-ci ildir gəlirəm, bəs çox xeyri olur. Ruslan həkim qeyd etdi ki, bu tip müalicə ocaqları Ukrayna, Polşa, Qırğızistan kimi bir sıra ölkələrdə də mövcuddur. Ancaq malik olduğu bir sıra üstünlüklərinə görə Naxçıvandakı Duzdağ Fizioterapiya Mərkəzinin tayı bərabəri yoxdur. Onlar yerin dərinliyində, 300-400 metr dərinliyində yerləşir. Amma bizim şaxta gördüyünüz kimi horizontaldır. Yəni xəstənin adaptasiya olunmadan birbaşa müalicəsinin təmin olunması mümkündür. Plus həmin şaxtalarda ventilyasiya, yəni temperatur fərqi vardı, yəni nəmlik yüksək, bəli, süni havalandırma, nəmlik yüksək həddədir. Fizioterapiya mərkəzinin unikallığının bir əlaməti də burada il boyu temperaturun sabit qalmasıdır. Burada xəstələr heç bir dərman qəbul etmədən, tibbi əməliyyat olunmadan müalicə olunurlar. Sadəcə günün bir neçə saatını bu möcüzəli məkanda istirahət etməklə və ya gecələr burada yatmaqla şəfa tapırlar. Bura müraciət edən xəstələr ən əvvəl 2-3 gün xəstəxana ərazisində adaptasiya olunurlar. Bundan sonra saat 18-dən səhər saat 8-ə qədər böyüklər 20-24 seans, uşaqlar isə 14-18 seans yeraltı şöbədə olurlar. Bu müddət xəstəliyin ağırlığından, yanaşı gedən xəstəliklərdən, ümumiyyətlə səhhətinin vəziyyətindən asılı olaraq dəyişilə bilir. Bəs görəsən bu qədər yüksək faizli sağalma effektivliyi nədən qaynaqlanır? Ən əsası buranın təsir edən amil buranın mikroklimatıdır. Ən ümdə təsir edən amillərdən biri də havanın tərkibində olan yüksək dispesli natri xlor ionlarının olması, sonra temperaturun ilin fəslindən asılı olmayaraq 18-20 dərəcə olması, həmçinin nisbi rütubətin çox aşağı həddə olması bir faktı da qeyd edim ki, Naxçıvan Muxtar Respublikasının ərazisində də
nisbi rütubət çox aşağı həddədir. Məsələn, bəzi xəstələr söyləyirlər ki, məsələn, Bakıda təyyarəyə mindikdə boğulma tutmaları olduğu halda burada Naxçıvanda təyyarədən hava limanına düşəndə olmaların tamamilə getməsini söyləyirlər. Məsəl üçün, havanın çox quru olması bu xəstələr üçün daha da effektlidir. Diqqətinizə çatdıraq ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə dünya əhalisinin təqribən 10%-i allergik xəstəliklərdən əziyyət çəkir. Bunun da 1,5-2%-i bronxial asmanın payına düşür. Məlumata görə dünyada 15 milyon nəfərə yaxın insan bronxial asmalı xəstədir. Bu məlumatlara diqqət yetirdikdə Duzdaq Fizioterapiya Mərkəzinin dünya miqyasında nə qədər böyük bir önəmli məkan olduğunu təsdiq etmiş olarıq. Röyal Məmiyev, İlham Vəliyev, xəbərlər.